Azərbaycan prezidenti İlham Əliyev sentyabrın 11-də Bakının Yasamal rayonundakı 53 və 21 nömrəli tam orta ümumi təhsil məktəblərinin əsaslı təmir və yenidən qurmadan sonrakı vəziyyəti ilə tanış oldu. Əvvəlcə prezident İlham Əliyev 53 nömrəli tam orta məktəbin əsaslı təmir və yenidən qurmadan sonrakı vəziyyəti ilə tanış oldu. Bakı Şəhər İcra Hakimiyyətinin başçısı Hacı Əbdalıbov görülən işlərlə bağlı dövlətimizin başçısına məlumat verdi. Bildirildi ki, məktəbin 1-ci korpusu 1961-ci ildə inşa olunub. 1980-ci ildə 360 şagird yerlik 2-ci korpus da inşa edilib. Hazırda məktəbdə 1780 şagird təhsil alır. Yeni dərslər ərafəsində məktəbdə əsaslı təmir və yenidənqurma işləri yüksək standartlara uyğun şəkildə həyata keçirilib. Məktəbin bütün sinif otaqları, fən kabinetləri, şahmat və musiqi otaqları müasir şəkildə yenidən qurulub və lazımi avadanlıqla təchiz edilib. Daha sonra prezidentlə əlif 21 nömrəli tam orta məktəbdə yaradılan şəraitlə tanış oldu. Dövlətimizin başçısına burada görülən işlərlə bağlı məlumat verildi. Bildirildi ki, məktəbin binası 1953-cü ildə inşa edilib. İlk vaxtlar gecə məktəbi, 1958-ci ildən 8 illik, 1976-cı ildən isə tam orta məktəb kimi fəaliyyət göstərib. Azərbaycan prezidenti ötən ilin sentyabrın 5-də 21 nömrəli məktəbdə olarkən, şagird sıxlığının aradan qaldırılması məqsədi ilə yeni korpusun inşa olunması ilə bağlı yerindəcə göstəriş vermişdi. Dövlətimizin başçısının tapşırıqlarına uyğun olaraq 17 sinif otağından ibarət 340 şagird yerlik 3 mərtəbəli yeni korpus ən müasir standartlara uyğun şəkildə inşa olunub. Bundan əlavə məktəbin bütün sinif otaqları, ayrı-ayrı fən kabinetləri, açıq və qapalı idman meydançaları, iclas zalı, kitabxanası, yeməkxanası, tibb otağı əsaslı şəkildə yenidən qurulub və müasir avadanlıqla təchiz edilib. Prezident İlham Əliyev yaradılan şəraitlə yaxından tanış oldu.